Salam uşaqlar. Bu günləri 6-cı sinifdə olan İdman ayaqqabısı mətnin üzərində iş aparacağıq. Deməli, ilk növbədə gəlin mətnə oxuyaq, daha sonra isə suallar üzərində işləyək. Məktəbin yaxınlığında balaca bir ayaqqabı dükanı var idi. Sahibinin adı Əşrəf idi. O özü satıcılıq edirdi. Satışdan gəliri cüzi olduğuna görə əlavə ihti saxlaya bilmirdi. Yay tətilinin başlanmağına az qalmışdı. Ona görə də yüngül idman ayaqqablarına tələbat artmışdı. Dükanın qarşısında 11-12 yaşlı bir oğlan dayanıb vitrindəki ayaqqabılara baxırdı. Oğlanın sol ayağı dizdən aşağı yox idi. Qoltuq ağacının köməyi ilə gəzirdi. Əşli fəmi yeni gətirdiyi malları vitrinə yerləşdirirdi. Bu zaman dükanın qarşısında duran oğlanı gördü. Oğlan gözünü bir cüt gözəl idman ayaqqabısına zilləmişdi. "Ey, balaca," deyə dükan sahibi onu səslədi. "Xoşuna gəlir? Bu ilki modeldir. Gözəldir, elə deyilmi?" "Həqiqətən, çox gözəldir," deyə oğlan utancaq bir təbəssümlə cavab verdi. Əşirf əmi oğlanı içəri çağırdı. "Gəl, əyləş. İstəyirsən verim, bax şərölçü suyuğun gəlirmi?" "Amma," "Nə amma? Mənim bir qıçım var." "Nə olsun? Əskerliyi olmayan adam var." Kimlən qısa əsli idi? Kimin əli? Kimin ağlı? Kimin əqidəsi? Məncə adamın əqidəsi əsli olmaqdansa qısa əsli olsa yaxşıdır. Əqrə nədir? Hələ balacasan. Böyüyəndə başa düşərsən. Bunu deyib Əşrəf həmi ayaqqabını uşağa uzatdı. Oğul ayaqqabının üstünə yapışdırılmış qiymət kağızına baxıb tez geri qaytardı. Yox, bağışlayın, ala bilmərəm. Niyə? Pulun çatmır? Problem deyil. 2 aydan sonra bu ayaqqablara 20% endirim olacaq. Sən üçün endirim mövsümünü qabağa çıxarıram. Onu da nəzərə alaq ki, sən ayaqqabının 1 tayını alacaqsan. Deməli, pulun yarısını verəcəksən. Bu eləyir Əşref Həmir kalkulyatoru götürüb hesabladı. 10 manat. Bəs ayaqqabının o 1 tayını nə qədercəsiz? Dostu, söhbəti uzatdın ha? Əşəfəmi əklən dedim. Mən sənin işlərinə qarışmıram ki. Sən də mənim işimə qarışma. Onu da sağ ayağı olmayan adamazatacağam. Hə, yeri gəlmişcən. Sən bu məktəbdə oxuyursan, eləmi? Mən bu məktəbin uşaqlarına hər ay ayaq qaba 5 manat yüzəş gedirəm. Deməli, sənin mənə borcun 5 manatdır. Dükən sahibi uşağın çaşğın nəzərlərinə fikir vermədən onun köhnə ayaqqabısını çıxarıb yenisini qeydirdi. Əla, deyə öz işindən razı halda ayağa qalxıb ayaqqabıya baxdı. Uşaqlar sənə həsəd aparacaqlar. Sonra Əşref həmi uşağın köhnə ayaqqabısını götürüb ora-burasına baxdı. Bu ayaqqabını daha geyinməyəcəksən. Yox. Mən bu ayaqqabını alardım. Neçəyə deyirsən? uşaq heyrətlə dükan sahibinə baxdı. Siz nə danışırsınız? Onun dabanı yırtılmaq üzrədir. Əşraf əmi gülümsündü. Dostum, sənin ayaqqabılarından başın çıxmır. Heç mağazada satılan cins şalvarları görmürsən? Ağ armış, dəzi yırtıq şalvarları. Bəziləri belə geyim üçün əldən ayaqdan gedir. Güman edirəm ki, sənin bu ayaqqabını ən az 15 manata sata bilərəm. 5 manat mənim satıcılıq haqqım, 5 manat da təzə ayaqqabı üçün sənin borcun. Deməli, mənim sənə 5 manat borcum qalır. Bunu deyib Əşraf həmin cibindən 5 manat çıxartdı və uşağa uzatdı. Balaca oğlan hadisələrin bucür gedişindən özünü tam itirmişdi. Hər şey ona yoxu kimi gəlirdi. Anasının ayaqqabı üçün verdiyi 15 manata qənaət etmişdi. Hələ üstəlik ona pul da təklif edilirdi. "Yox, götürmərəm," dedi. "Siz mənim üçün endirim etdiniz. Mən də sizin üçün endirim edirəm." Nə yaxşı, çox sağ ol. Vallah, bu gün mənim üçün çox uğurlu gündür. Əyilib, uşağın üzündən öpdü. Oğlan da qoltuğa ağacını buraxıb, iki əliylə onun boynunu qucaqladı. Bu zaman o, Əşref əminin gözünün necə yaşardığını görmədi. Ə, mətnimiz belə. İndi keçirik mətn daxilə suallara tez ehtiyatı ilə bağlı ilk sualımız gəlir. Deyil lüğətdən istifadə edərək əqidə sözünün mənasını izah edin. Əqidə biz bilirik ki, fikir, düşüncə deməkdir, amal, məsləh. Deyil bu sözü hansı sözləndən əvəz etmək olar? Elə məsləh sözü ilə, amal sözü ilə, fikir sözü ilə əvəz etmək mümkündür. Sonra deyir ki, altına xətcilmiş cümləni necə başa düşürsünüz? Altına xəçkilmiş cümləmiz: Adamın əqidəsi əski olmaqdansa qıçı əski olsa yaxşıdır. Burda nə ifadə edilir? Burada ifadə edilirsə, yəni insanın düşüncəsi, fikri əski olmasın. Yəni fiziki cəhətdən hər hansı bir əskiliyinin olması elə böyük qüsur sayılmır. Çün çünki insan onunla da yaşaya bilər, onunla da ə, həyatına davam edə bilər. Amma əqidəsi olmayan insan bu ə, həyatda elə bir ki, ölü bir insandır. E, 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 yəni varlığı bilinməyən bir insandır. Əqidəsi əski olması insanın. Yəni əqidənin əski olması daha pisdir. Burada e, yəni bu cümlədə o fikir ifadə olunub. Daha sonra nə anladın hissəsində ikinci sualda deyir ki, oğlanın almaq istədiyi ayaqqabının ilkin satış qiyməti neçə manat idi? E, mətnə baxırıq ki, mətndə deyir ki, deməli burada Məktəbə deyir ki, sonda 10 manata verəcək, amma bu yarı qiymətindir. Yarısı 10 manatdır. Deməli, ayaqqabının pulu, yəni bütöv pulu 20 manatdır. 20 manatdır. Amma bu 20 manatdan da əvvəlcədən 20% endirim etmişdi. Yəni 20 manat ayaqqabının 80%-dir. Bəs ayaqqabımız nədir qiyməti x'dır. Onu da bilmirik. O da 100 faiz idi, düzdür? İndi gəlin tənasüb quraq, bunu həll eləyək. 80x = 100 * 20. Daha vurub yazmıram. Sonra x = 100 * 20 oldu. Yuxarıda 80 isə məxrəcin altında. Deməli, gəlin, ay, üzr istəyirəm, burada 200 yazım. Aha. Ona ixtisar gedəndə burda qalır 8, burda qalır deməli 2. Sonra 8-lə də 2-yə getsək bu 2-lər getdi. Burda qaldı 4. Sonra 100-lə 4-ü, 100-ü də 4-ə böləndə qalacaq 25. Deməli xımız, yəni ki, ayaqqabının qiyməti Neçə manatdır? 25 manat olacaq. Bu belə. Daha sonra davam eləyək. 3-cü sualda deməli deyir ki, nə üçün balaca oğlan Əşrəf əminin təklif etdiyi pulu götürmədi? Çünki biz burada görürük ki, Əşrəf əmi ona endirim eləmişdi. Daha sonra onun köhnə ayaqqabısını alındığı zaman ona yenidən 5 manat pul verməli idi, amma o da dedi ki, siz mənə endirim eləmişsiniz, mən də ə, sizə endirim edirəm. Üstəlik də o deyir ki, anası ona 15 manat ayaqqabı almaq pul vermişdi, amma o 15 manata belə qənaət eləmişdi. Üstəlik də deyir, pul da təklif edirdilər. Daha sonra düşün və cavab ver. Sizcə doğrudurmu Əşrəfəmin balaca oğlanı köhnə ayaqqabısını satmaq fikrində idi? Bunu özünüz də düşünərsiz uşaqlar. Belə deyək ki, xeyr əlbəttə ki, çünki Əşref əmi o, yəni özü də dedi ki, dabanı artıq cırılmaq üzrədir. O ayaqqabını kiməsad biləcəydi? Heçmə, kimə, əlbəttə ki. Sadəcə uşağa kömək eləmək istəyirdi. Bunu açıq şəkildə eləyə bilməzdi. Uşağın xətinə dəyə bilərdi. Amma bu şəkildə kömək eləmək daha yaxşı idi. Ona görə o da bu yoldan istifadə etmək istədi ə amma satmayacaq də əlbəttə ki. Sonra Əşref Əminin 5-ci sualımız. Əşref Əminin son cümləsini izah edin. Bu gün mənim üçün çox uğurlu gündür, dedi. O nəyi nəzərdə tutur? Uğurlu gün əslində bu bir tacir idi, satıcı idi, düzdür? Uğurlu gün o insanlar üçün hansı gün sayılır? satışı yaxşı olan gün onun üçün uğurlu gündür. Həmçinin mətnində də biz görürük ki, Əşref əmaqabını almaq istəyir və 5 manat toğlana verməlidir. Amma oğlan deyir ki, yox, mən də sizə endirim eləyirəm. O da deyir ki, bu gün mənim üçün çox uğurlu gün oldu, yəni qazancım yüksək oldu. Amma əslində elə deyildi. Sadəcə olaraq bunu uşağa görə deyir ki, uşaq hiss eləməsin ki, bu ona artıq endirim eləyib. Daha sonra 6-cı sualda mətnə əsasən Əşrəf əminin həyatda hansı əqidə ilə yaşadığını izah edin. Aha. Əqidə nə idi? Bayaq dedik ki, məsləh, amal, fikir, düşüncə. Yəni məs ə, hansı məsləh ilə yaşayırdı Əşrəf əmi, hansı əqidə ilə yaşırdı? Əlbəttə ki, onun üçün maddi qazancdansa mənəvi qazanc daha üstündü. O bu uşağa yaxşılıq eləməklə özü üçün bir mənəvi qazanc əldə etdi. Nəinki maddi qazanc. Əksinə, o düzdür, uğurlu gün hesab elədi, amma əslində heçsə onun üçün uğurlu gün deyildi o gün. Yəni qazanclı gün deyildi belə deyək. Amma mənə qazanclı gün idi. Çünki o bir uşağa kömək eləmişdi və istədiyi ayaqqabını almağına yardım etmişdi bir sözlə. Bu da belə. Daha sonra dil qaydaları Dil qaydalarını isə növbəti videoda izah edəcəyəm.